Başlaşsa səhifə 81-də 28-ci suala baxırıq. Bu elə qaydadan da görən kimi e, bilə bilərik, COH3O və NH4 müsbət molekuludur. İndi burda donor-akseptor rabitəsi necə əmələ gəlməsinə baxaq. Əvvəlcə e, gəlin hər bir element üçün elektron formullarını yazaq və donor-akseptor rabitəsi niyə və necə əmələ gəlir ona baxaq. Deməli birinci də əslində CO molekuludur. SEO molekulunda karbon və oksigen ə, arasında 3 3 qat rabitə əmələ gəlir. Niyə birini oxla göstərirlər? Ümumiyyətlə ox hansı tərəfdən hansı tərəfə doğru olmalıdır? Bu məsələləri aydınlaşdıraq. Deməli yazırıq ə, karbonun elektron konfiqurasiyasını yazaq. Karbonun elektron konfiqurasiyasını bildiyimiz kimi dövr sistemindəki mövqeyinə görə yazırıq. Karbon 2-ci dövrdə P elementinin 2-ci elementidir. Yəni 4-cü qrupda yerləşir. Əvvəlcə dolmuş bir S ki səviyyəsini yazsaq, sonra 2S 2 2P 2, 2. Əvvəlki bağlanmış, tamamlanmış səviyyədə onun işimiz yoxdur. Xarici təbəqədə S səviyyəsində 2 elektronu var. P səviyyəsində də 2 tək elektronu və bir ədəddə boş orbitalı var. İndi oksigen Molekul oksigen atomunun daha doğrusu elektron konfiqurasiyasına baxaq. Oksigen bildiyimiz kimi 6-cı qrupda yerləşir. Eee ilk 2 elektron s orbitalına aiddir. Sonrası sonrakı 4 elektron isə p orbitalına aiddir. Burada isə eee deməli bir e, orbital cütləşmiş elektronla doludur. Ki orbitalda isə tək elektronlar yerləşir. Daha doğrusu p orbitalının bir xanasında cütləşmiş elektron, digərlərində isə tək elektronlar yerləşir. İndi də baxaq CO molekulunda e, rabitə necə əmələ gəlir? Biz dedik ki, mübadilə mexanizmi ilə rabitə yaranarkən hər atomun bir elektronu rabitənin əmələ gəlməsində iştirak edir. Mübadilə mexanizmində isə e, bir ele, a, deməli atomun cüt elektronu, digərinin isə boş orbitalı lazımdır. Yəni mübadilə mexanizminin əmələ gəlməsi üçün mütləq hər iki atomun tək elektronu olmalıdır. Donor-akseptor mexanizminin üzrə rəvitə əmələ gəlməsi üçün isə bir atomun mütləq cüt elektronu olmalıdır, digərinin isə boş orbitalı. İndi baxaq. Burda e, p orbitalına baxırıq. P-nin bir xanası boşdur. İki xanasında isə tək elektronlar var. Bu tək elektronlar Rabitə mübadilə mexanizmləri rabitənmələ gəlməsində iştirak eləyə bilər. Həmçinin də oksigenin bu tək elektronları mübadilə mexanizmi üzrə rabitənmələ gəlməsində iştirak eləyə bilər. Bunu biraz əksinə yazıb burada e, baxaq, deməli bax eyni şeyi yazıram, sadəcə birəs e, cüt elektronları bura yazıram. Təkləri bura. Bunların arasında rabitənmələ gəlməsi mübadilə mexanizmi üzrə gəlir bir bu qatla, bir də bu qatla. Yəni iki qat rabitə mübadilə mexanizmi üzrə əmələ gəlir. Onların ikisini, bu üç qat rabitənin ikisini həmin bu mübadilə mexanizmi üzrə əmələ gələn rabitə təşkil edir. Üçüncü rabitə donor-akseptorla əmələ gəlir. Donor-akseptor rabitənin əmələ gəlməsi üçün dedik ki, mütləq bir atomun boş orbitalı olmalıdır, digərinin isə cütləşmiş elektronu, cüt elektronu yəni. Burda karbonun boş orbitalı var. Oksigenin də cüt şəkildə elektronu var. Rabitədə oksigen donor ə, rolunda iştirak eləyir. Niyə? Çünki ə, cüt elektronlarını verir. Akseptor rabitəsində e, akseptor rolunda isə karbon iştirak edir. Çünki karbon sadəcə orbitalanla iştirak edir bu rabitədə. Yəni heç bir elektron vermir. Elektron verən atom donor, qəbul edən atom isə akseptor deyirik və e, oxun işarəsi də donordan akseptora doğru. Yəni elektronu kim verirsə, burada elektronu oksigen vermişdi. Ona görə də donordan akseptora doğru oxu qoyuruq. Və oxun olması bu rabitənin donor-akseptor mexanizmu üzrə əmələ gəldiyini göstərir. Oxsuz olan digər rabitələr isə qeyd etdiyimiz kimi mübadilə mexanizmi ilə əmələ gəlib. E, bundan başqa orada H3O və NH4 müsbət molekulu var. Deməli H3O-da əmələ e, rabitələrin əmələ gəlməsinə baxaq. Deməli bu rabitədə də e, oksigenin e, hidrogenlə rabitələri su molekulunda bildiyimiz kimi mübadilə mexanizmi üzrə əmələ gəlib. Ona görə e, İndi baxaq necə deyəkəm. Deməli, oksigenin elektron konfiqurasiyasını yazaq. 1s2, bayaq yazdığımız kimi 2s2, 2p4. Burda da yenə tək elektronlar və cüt elektron. Bir də hidrogenin elektron konfiqurasiyasına. Hidrogendə onsuz da 1s1 idi də. Bu tək elektronu ilə rabitədə iştirak eləyə bilər. 2 dənə hidrogen, bax bu su molekulunda necə amələ gəlir? 2 dənə hidrogenin oksigenin həmin bu tək elektronları ilə rabitə əmələ gətirir. 3-cü əmələ gələn rabitə isə donor-akseptor rabitəsi olur. OH molekulundan danışırıq indi. İndi bu rabitələrin ikisi dedik ki, mübadilə mexanizmi üzrə əmələ gəlir. Üçüncüsü donor-akseptor mexanizmi üzrə əmələ gəlir və baxaq hansı donordur, hardan hara oxu qoyacaq. Üçüncü rabitənin əmələ gəlməsi üçün hidrogen elektronlu vermiş hidrogen boş orbitalı ilə rabitənin əmələ gəlməsində iştirak edir. Hidrogenin boş orbitalı və oksigenin də bildiyimiz kimi bu cüt elektronu var. Yenə də bu cüt elektronları ilə rabitə əmələ gəlməsində iştirak edir. Yenə burada oksigen donor rolunda olur. Donor olduğu üçün donordan akseptora işarəni qoyuruq. Yəni burada da oksigenin 2 elektronu 2 dənə hidrogenlə mübadilə mexanizmi üzrə rabitə əmələ gətirir. Bu cüt elektronları isə hidrogen kationu ilə, yəni elektronu vermiş hidrogen kationunun boş orbitali ilə donor-akseptor mexanizmi üzrə rabitə əmələ gətirir. Bir də orada qaldı NH4 müsbət molekulu. E, Amoniakda hər üç rabitə mübadiləmə mexanizmin üzrə əmələ gəlir. Biri isə donor aksept, 4-cü rabitə NH4 müsbət molekulunda isə 4-cü üç rabitə donor aksept, daha doğrusu mübadilə ilə biri, biri isə donor akseptor mexanizmi üzrə əmələ gəlir. Onu da Ə, özünüz yaza bilərsiz. Ə, yenə də yazı istəyirsinizsə i̇şte, videonu saxlayıb özünüz yazıb sonra yazı yaza, -yaza yoxlaya bilərsiniz. Deməli, ə, azot bildiyimiz kimi 5-ci qrupda yerləşir. Elektron konfiqurasiyasını yazsaq, K 2 2p 3. Uşaqlar, bu sonuncu səviyyəyə aid olduğuna görə Sonuncu səviyyədə həm S həm P elektronları rabitənmələgəlməsi ilə iştirak edə bilər. Hidrogenin demişdik ki, bir tək elektronu var da. Həmin tək elektronlarla 3 dənə hidrogenlə e, yəni hər hidrogenin bir elektronu ilə bu azot atomunun bir elektronu, başqa bir e, e, hidrogenin bir atomu və azot atomunun bir elektronu bunlar arasında rabitənmələ gəlir. Məsələn, bir hidrogen, sonra başqa bir hidrogen atomu 3 dənə hidrogenlə Bu azad atomu arasında üçqat rabitə əmələ gəlir. Bu da adi, yəni mübadilə mexanizmi üzrə gələn əmələ gələn rabitədir. Mən ümumiyyətlə başa salmaq üçün mübadilə mexanizmi üzrə əmələ gələn rabitəyə yəni, normal adi rabitə deyirəm. Donor-akseptora biraz qeyri-adi deyirəm də, əslində qeyri-adi deyil, hər ikisi normal rabitədir. Sadəcə izah üçün deyirəm ki, yəni hər ikisi normal qaydada bir elektronu verib rabitənin əmələ gəlməsində iştirak edir. İndi baxaq 4-cü rabitə necə əmələ gəlir. 4-cü rabitə bayaq e, hidroksil iyonunda dedik ki, hidrogenni vermiş e, bir e, daha doğrusu elektronnu vermiş bir hidrogen atomu boş orbitalı ilə orada necə iştirak edəmişsə, burada da elə. Burada da azotun cüt elektronları p səviyyəsində yoxdur, s səviyyəsində azotun cüt elektronu var. Azot cüt elektronları ilə iştirak edir rabitənmələ gəlməsində hidrogen də bayaqki kimi boş orbitalı ilə akseptor kimi çıxış eləyir. Burda da donordan akseptora doğru ıı, olduğuna görə oxu qoymaq qoymalıyıq deyə. Yəni tutaq ki, bu rabitə donor-akseptor rabitəsi, digər üçü mübadilə mexanizmi üzrə əmələ gəlib. Ona oxu donordan akseptora doğru qoyuruq bu şəkildə. E, və cavabda deməli burda C o molekuludur. Karbondur birincisi. Burda H üç o molekuludur. E, Oksigendi, üçüncüsündə də NH4 müsbət molekula, azot molekulu bu zətdə.